İslam İnqilabının qələbəsinin 36-cı il dönümünə qədər Rusiya Federasiyasının paytaxtı Moskva şəhərində də tədbir keçirilib. Dünyanın hər yerində olduğu kimi Rusiyanın paytaxtı Moskva şəhərində İran İslam İnqilabının 36-cı il dönümü böyük izdihamla qeyd olundu. Fevral ayının 11-də Rusiyanın paytaxtı Moskva şəhərində İran İslam Respublikasının Rusiyadakı səfirliyi İran İslam İnqilabının 36-cı illiyi münasibəti ilə rəsmi ziyafət məclisi keçirtdi. Ziyafət məclisi səfirlik korpusunun möhtəşəm binasında verildi. Ziyafət məclisinə xarici ölkələrin səfirləri və hərbi müşavirləri, Rusiyanın ən tanınmış siyasət adamları, yüksək rütbəli dövlət məmurları, Rusiya Müdafiə Nazirliyinin generalları, jurnalistlər, tanınmış elm, incəsənət və mədəniyyət xadimləri iştirak edirdilər. Ну я хочу поздравить очень дружественный нам народ. Народ с огромными традициями, народ с очень серьёзными и обоснованными амбициями, который очень многого добился и ещё большего добьётся. Я знаю, что уважительное отношение в Иране к другим религиям и в общем, достаточно разумное соотношение между светской составляющей и религиозной, по-моему, дает дополнительные возможности для развития государства. Məclisə təşrif buyurmuş qonaqlar İran İslam Respublikasının Rusiyadakı səlahiyyətli və fövqəladə səfiri cənab Məhdi Sənayini və bütün İran xalqını bu möhtəşəm bayram münasibəti ilə təbrik etdilər. Təbrik edənlərin sırasında Rusiya Xarici İşlər Nazirinin müavini Yegor Vladimirovich, Rusiya Dövlət Dumasının sədr müavini Nikolay Leviyev, Rusiya Müftülər Şurasının sədr müavini Ruşan Abiyasov, İctimai Xadim Heydər Cəmal, tanınmış siyasi, ictimai, dini xadimlər və həmçinin hərbi hava qüvvələrinin generalları var idi. Ну, мы поздравляем наши друзья в Иран, руководство, народ. День национальный или день революции – это очень важный день не только в истории Ирана, но и в истории региона. Мы поздравляем наших братьев Иран, желаем всегда Иран самого лучшего для руководства и для народа. Сегодня 11 февраля, это 36-я годовщина исламской революции в Иране. И действительно, такая достаточно знаменательная дата, поскольку 36 лет уже достаточно возраст, который позволяет стране прийти с каким-то стратегическим видением по поводу своего будущего. Полагаю, что Исламская Республика Иран состоялась как государство, которое не только уже имеет свою политику, свое видение мирового порядка, ценности геополитические во всем мире, но активно участвует в мировой политике, занимает особую роль не только в исламском мире, не только в регионе, но и на международной арене. Мен Иран халкына тәбрик демек истерам. Бүгін çok güzel, çok ışıklı bir gündür, bayram günüdür. İngilap vaktinden, İngilap hadisesinden 36 yıl geçip ben istirham diyeyim ki bu 36 yıl en maraqlı, en vacip ve en çetin iller idi. Hem İran için, İran halkı için hem de beşeriyet için. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.